Əfiqə xanım. Bəli, bəli, salam. Salam, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Sən axtarıb. Sizə də salamlayıram. Hə, baxırsınız da yəqin bizə. Bəli, bəli, oradakı müşrilərə də salamlayıram. Əleykümə salam. Əleykümə salam. Xoş gəldim xanım. Sizdən xahiş edirəm. Mənə axıra qədər qulaq asın. Buyurun. Mən o əmim qızı var. Aa, mən yazdırmıram, cavadlılar danışdı onun hamısını. Yox, bilmirəm yox, bilmirəm yox. Mənə qulaq asın. Cavadlılar danışdı onun hamısını. Xoş gəldim xanım. Buyurun, buyurun. Mən sizlə danışıram. Mən axıra qədər qulaq asıram da xanım, danışmırsan axı. Buyur. Xahiş edirəm səndən. Mən təqsimi bütün kəsirə ver. 11 milyon əhali baxır o verilişə. Bəli, buyurun. O hansı davatda bir dənə insan gəlib burada o məsubu eləyə bilər ki, bir dənə adam deyib ki, mən meydə aparıb kürə atmaq istəyirəm. Bu birinci sualım. Aha. Sonra ikinci sualım. Mən gəlimi yoldaşım, oğlum niyə cür o atmalıdır? Məktəbi nədir? O da orada cavadlılar danışdı. Aha. Yox, məktəbi nədir məktəbi? Bizim məqsədimiz nədir ki, o gəlini biz ata? Onu həyat yoldaşınızdan soruşun. Mən hardan bileyim? Yox, həyat yoldaşımla mən əlimizdə yaba baxsada ot çörmüşük. Gəlib görmüşəm ki, uşaq özüm batırıb. Yatırmışam uşağı ki, tam aya gəlib. Sən dedin, mən qonşu deydim. Qonşu da dedi, Əfiqə, çaş ki, bizdən tez gedirdin, bu hadisə sənin başına gəlməyirdi. Düz danış oradan. Uşaq, and olsun Allahın birliyinə. Xoş gədən xanım. Bəli. Mən sizinlə danışıram. O səsi niyə verirsən mən cavabıma? Qonşu, xanım, indi o danışır da, mən neyiniyim, onun ağzını bağlaya bilmək. Mən o hadisədə özüm qulağımdan işitdikimi deyirəm. Hadisədə, xanım. Sən nəfərdir. O danışdı, mən qulaq astım. Görsən, mən nə vaxtı bir yerdə gedirəm. Bir dəqiqə, səbirli olun, qoyun danışın. Buyur, buyur. Bir dəqiqə o mikrofonu söndürə bilərsiniz. Buyurun, buyurun, tamam, tamam, danışın, danışın. Qoş, o danışdı, o günlə bura iki gün, üç günlə danışır, mən o qulaq asıram, elə döyün. Xanım. İndi mən də danışım, siz qulaq asın, də? Xanım, gəlin özünü niyə öldürübdü? Mən gəlimi niyə səbəbə öldürməliyəm, mənə oyu başa saldım. Yaxşı, mən onda sual verirəm, siz yaxşı qaynanasınız, yaxşı gəlinə baxmışsınız, yaxşı qohumsunuz. Yaxşı gündən gəlin özü özünə qəst eləyər, ay xanım, niyə özünə qəst eləyib? Xoş qədər xanım, and olsun o balalarımın canına, o balalarımın canına, o gəlin axır 3 ay ərzində o uşağından çox telefona meyli salmışdı. Sizin gəlininiz sizin yanınızda telefonla danışır və siz də sakit durmuşdunuz, hə? Xeyr, mən gəlimin telefonu kodlu edib, bir dəfə oğlum onu koddan, telefonu açdırmaqdan örgü, telefonu əlindən aldı ki, sən telefonun... Açdıracağım. Mən oğlumun qolun gəlib kişdədi, telefonu gəlib oğlumun əlindən aldı. Onlar elədi, xoş qədər xanım, lağlağaları var idi, lağlağa elərdilər bir-biri. Xayiş edirəm, mikrofonu alın. Mən gözlə arıya, dedim ki... Bir dəqiqə, bir dəqiqə, tamam, bir saniyə, bir saniyə, başa düşdüm. Yaxşı, 3 ay ərzində telefona mail salmışdı. Əmin qızını çağırıb dedinmi ki, sənin qızın bütün günü telefondadır. Ay, əmi qızı, gəl bunu bil. Xoş qədəm xanım, and olsun o bizi yaradan Allaha. Mən başa düşməmişəm ki, o başqası ilə danışır. Mən elə bilirdim ki, anası ilə, babası ilə danışır. Mən gəldim işinə nəfər baş qoşum. Yaxşı, bu başqası dediyiniz kimdir? Haradan tanıyıb bu qızı? Diyarqdan o xəbər al, Tamir Zeynalov desin sənə kimdir? Həmən o Tamir Zeynalova kim ixtiyar verib ki, bazarın günü gecə saat 11 yarısında mənə rahat edin, mərzən gelir. Gəldim, mən də polis şöbəsində şikayət verdim ki, Tamir Zeynalov axşama da mərzən gelir, başı girənə, girməyənə başın soxur. Mən niyə görə o nə rahat edin? Mən sizə sual verdim. Nicat, Nicat nəyiniz olur? Nə? Nəfər? Yazışan, qızla yazışan Nicat nəyiniz olur? Özümün dostluğuma daim nəvəsi, onu görüm boynu sulsun. Mənim balamın başına gələn o başına gəlsin. Mən həvəslə gəlin gətirmişdim ki, mənim öyüm dağılsın, mənim balamın ailəsi dağılsın. Tamam, ay Əfiqə xanım, bir saniyə. Əfiqə xanım, razılaşdım sizinlə. Boynu qırılsın Nicatın.
Bu boynu kırılmış Nicat'ı hayat yoldaşınız ne gezdirir maşınında? Boynu kırılan Nicat, gelininden yazışan Nicat, erinin maşınında gezir. Bəli, Əfiqə xanım. Bir dəqiqə deyəm, bir dəqiqə. Oruçluğun günündə sən də din adamısan, sən başıma dönüm. Hansı bir adam içki içir? Ha? Oruçluğun günündə içki içir? Yox, içki içənlər də var. Yəni, kimsə ona garantiya vermir, kimsə içməyəcək içki. Mənim başqa sualıma cavab verin, xahiş edirəm. Ay, Əfiqə xanım, bu gəlinin oğlunu istəyirdi, sevirdi onu. Allah'a, mənim oğlum o gəlini elə istəyirdi ki, aha, o gəlini özüm. Diyan, gəlin istəyirdim oğlumu, gəlin. Xoş qədəm xanım, mən buna qaz bir dəqiqə. Mən yoldaşım o gəlinin adını çəkmədi, ona deyirdi ki, Samı, qızım, ged mənim telefonumu gəl, qızım, ged mənim sigaretimi gəl. Onda bu gəlin evdə iş görməməli, gəlin bu boyda qonunda qorşuda gəlsə bir dənə adama soruş ki, bizim evimizdə bir dəfə mübahisə düşüb, ya bir dəfə dava düşüb. Mən o gəlinin əlinə bir dənə yenə düşündürməmişəm ki, Əfiqədir, iyi gələr. Əfiqə xanım, qız gəlin necə, oğlunuzu sevirdi mi? Gəlin də oğlumu sevirdi, oğlum da gəlini sevirdi. Bir dəqiqə deyən, bir dəqiqə deyən. Əgər bu gəlin oğlanı sevirmişsə, oğlan da gəlini sevirmişsə, onda gəlinin niyə nicatla yazışsın ki? Mənim olmalıdır, hələ bundan da betav olacaq o gənim. Çünki, sualıma cavab verin. Onun qızım, elə bilirdim ki, özümün qızımdır. Əfiqə xanım, sualıma cavab verin. Deyirəm ki, hər iki tərəf bir-biri sevirdisə, gəlin niyə başqa kişi ilə yazışsın? Sıramda tanış olunub, başıma dönüm sən. Avamlığından oğlan da istifadə edib, hemen o Nicat boynu altında qalıb, boynu sınmış. Mən ərim oyu mindirdim maşına ki, gəl gedə təbii ki, kəlmə sözüm var. Maşın gedə-gedə, hemen Nicat özün maşının qapısını açdı, turladı yerə qaçdı. Ərim getdi, nə qədər qovdu qoyu, tutanda yakasından qaçdı girdi, bəlinin döşündə yulğunluq var, yulğunluğa. Anası getdi ağlaya-ağlaya mənim azımın üstünə ki, oğlumun qanın üstündə halal eləyirəm. Bir dənə mənim oğlumu öldürmürüm. Belin sundurum, kıçın sundurum, gözüm sıxardım. Anca bir dənə öldürmürüm. Sonra da ərim onu mindirirdi, maşında gəldi. Mənim gəlimi öyün dağda nizatdır. Mənim gəlimi öyün dağda nizatdır. Bir dənə fasilə verin. Bircə dəqiqə, Əfiqə xanım, mən birazdan sizinlə əlaqə saxlayacağım.